Müğənni Arzu Rzayevin vəfat etməsi ilə bağlı xəbərlər yayılıb. Məsələ ilə bağlı bizim medianın əməkdaşı sənətçinin ailəsi ilə əlaqə yaradıb. Telefonun dəstəyini isə Arzu Rzayevin özü götürüb. Müğənni ölüm xəbərinin yayılması ilə bağlı bunları söylüyüb. Bilmirəm nəyə görə mənim ölüm xəbərimi yayıblar. Səhərdən mənim bu nömrəmə nə qədər insan zəng edib. Ölkə xaricindən, İsraildən və Türkiyədən dostlarım şok vəziyyətində mənə zəng edirlər. Bu xoşa gəlməz xəbərləri yayanlara bir tək sözüm var. Sizə ayıb olsun. Mən sağam. Amma bilmək olmaz. Bir saniyədən sonra nə olacaq? İnsanı diri-diri necə öldürmək olar? Allah hamının köməyi olsun.